qoyur orada oxuyur, cəmaatı alladır. Qabında nə var? Toyxanada bu hamısı məlum olur. Meyvəli bağlarım var. Axı bu niyə belədir? Həyasızlar hər efirə soxulmağa cəhd edir. Oxuya bilən də, oxuya bilməyən də elə dağlar oğlundan tutub qalbi. Başa keçər, sırtığa üz vermiyor. Əbədiyə qəhqəh səkər, əbədi dünya. Sən mənə, sənin kimi, sizin kimi gözəllər. Hər həftənin bazar günü saat 20:30-da Azad Əlizadənin təqdimatında toyumuz olacaq. Verilişin sponsoru Blissland Əyləncə Mərkəzi.